İşğaldan azad edilən ərazilərə qayıdış sürətləndirildikcə, insanların həyatı üçün ciddi risk olan mina təhlükəsi də artır. Bu mövzunun həssaslığını nəzərə alaraq, əhalinin maarifləndirilməsi qarşıda ən vacib məsələ olaraq dayanır. Maarifləndirmə prosesinə beynəlxalq qurumların təmsilçiləri də cəlb edilib. Tədbirimiz deməli, işğaldan azad olunmuş ərazilərdə qayıdacaq insanlara, minaların insanlara və izmalara təsiri ilə bağlı idi. Bundan əlaqədar biz bir həftə əvvəl işğaldan azad olunmuş ərazilərdə salınmış kəndlərə qayıdan, deməli, Talış kəndinə və Ağalı kəndinə olan insanlarla görüşdük. Əsas məqsədimiz odur ki, bu problemin miqyasını öyrənmək, müəyyənləşdirmək, beynəlxalq ictimaiyyəti xəbərdar eləmək. Çünki insanlar, təxminən 700 minə yaxın insanımızın işğaldan azad olunmuş ərazilərə qayıtması gözlənilir. Ona görə də insanları məlumatlandırmaq və eyni zamanda minaların təmizlənməsi prosesinə beynəlxalq ictimaiyyətinin diqqətini cəlb etməklə ibarətdir. Azərbaycan Mina Təmizləmə Agentliyi, Ombudsman Aparatı, Beynəlxalq Qızıl Xaç Komitəsi, BMT-nin İnkişaf Proqramının Azərbaycan Ofisinin nümayəndəliyi, habelə birbaşa təsirə məruz qalan icmaların üzvləri və mina qurbanları əhalinin maariflendirilməsində iştirak edirlər. Mina qurbanları bu partlayıcıların yaratdığı təhlükənin real və canlı şahidləridir. 2020-də 11-ci ay 14-cü noyabrda minaya qoynaqlararkən düşdü iki qardaş. Qardaşım Allah rəhmət eləsin, mümkün yaşımı dəyişdi. Mən isə sol qılçımı itirdim, sağ qılçımda da parçalanma baş verdi. Acıdır, çox insan həyatını itirir və insan həyatına zərər vurur. Mina elə bir şeydir, ani bir anda görürsən ki, həyat dəyişir. Nə mesaj verirəm? O ərazilərə keçməsinlər, həqiqətən çox. Öz sağlamalarını istəyirsə, bir insan ora keçməz. Ərazilərimiz işğaldan azad olunana qədər beynəlxalq qurumların 2020-ci ildə yaydığı hesabatda Azərbaycanın minalarla daha çox çirkləndiyi öz əksini tapır. Hətta ölkəmiz ilk onluqda dayanır. Lakin işğaldan azad edilən ərazilərimiz də bu hesabata daxil edilərsə, Azərbaycan hətta ilk beşlikdə yer ala bilər. Piyadalar əleyhinə minaların qadağan olunması uğrunda beynəlxalq kampaniya deyilən bir təşkilat var. 97-ci ilin Nobel sülh mükafatı almış təşkilatdır. Biz həmin təşkilatla əməkdaşlıq edirik. O təşkilatın Landmine Monitor Report adlı hesabatı var və həmin hesabatda 2021-ci il üçün olan hesabatda göstərilmişdi ki, Azərbaycan ilk onluqda olan dövlətdir. Və mən bunu bütün həm yerli, həm beynəlxalq tədbirlərdə bildirirəm ki, həmin hesabata işğaldan azad olunmuş ərazilərdəki problem daxil deyil. Horadiz qəsəbəsində minalardan azad Cənubi Qafqaz regional kampaniyası çərçivəsində təşkil edilən görüşlərin davamlı keçirilməsi nəzərdə tutulur. Daşqın Abdullayev, Zamin Əhmədov, Elgiz Mahmudov, Horadiz.